Herkese salam, Trigin Tasseptim kanalında The Last of Us Part 1 serisine devam edir. Kral Games'in sponsorluğunda Kral Games PlayStation için online mağazada oyunları rahat şekilde alabilirsiniz. Hatta tek oyun değil orada, hatta PlayStation pultlar da var, ben bildiğim kadar təzə reviziya, qara rəngdə, kayf. Ve çok ucuz sərfəli qiymətə tövsiyə edirəm. Biz isə devam edelim, devam edelim. Keçen evə geldik, bura yadınızdadır, bura... Elini gətirmişik buralara, amma alimləri, nəvli məskərləri heç kim tapa bilmirik. Elə bil ki, hamısı qırılıb gedib. Amma işıq var, işıq var. Davam eləyək, gedək suallara cavab tapaq. Bu ateş böcəkləri, amıqları hardadır? Sonra, nə bilim, alimlər hardadır? Ümumiyyətlə, salamatçılıqdır mı? O, dəzgah. Dayan, dəzgahı bildim de. Neçinci dəzgahdır, ama mənə bir dənə də alet kutusu vermir. Niyə? Alet kutusunu mən arada itirmişəm. Nə var burada? Ay, bir şey ulama, nə olub? Nə olub amıq? Sarı amıq. Heç, bekarçılıqdan oluyor. Siz yemeği var, içmeyi var, xəstə deyil, pasportu var. Yəni, bu dəqiqə çıxıb Rusiya gedə bilər, yəni, heç mənə xəbər eləmədən də, yəni... Amıq yenə də mənə öldürür. Bekarçılıqdan. Nədir? Gəl görmə bura. Özü rus dilini də öyrətmişəm. Ey uşaq vaxtdan. Qısqısından çağırıram, pişpişindən çağırmıram. Ruslar qısqıs çağırır pişikləri. Pişpiş nədir bilmirlər vəbşi. Laki. Nə olub hə? Hah, Terminator rejimindədir. Mənə hücum eləyir. Qıra buradan amıq. Burası gayet işimi görür. O memdə pişik var. Göstereceğim onu story'də. Bak hemen oradaki o pişiğin üz ifadəsini alır bir dəqiqə pişik. 111 var. Buna bak, ite tök kadar şeyim var. Doldurmuşam. İkinci kılıf götürməmişəm. Bu nədir? Yox, lazım deyil. Alov, mənzil gücü heç nə eləyə bilmirəm. Burada təpməni, bir də ateşləmə hızını. Gəlin ateşləmə hızını götürək. Bilsiz niyə? Ateşləmə hızı vacib söhbətdir. Düzdür, güllələrin israfına yol açır. Amma yenə də lazımlı şeydir. Silah təpməsi belə yaxşıdır. Silaha sildi fisi, ondan da təpməsi azalır, hə? Ya, silah yağlıdır, ona göre elinden sürüşür. Amıq sen sen. Zırma kapını. Menden bir yerde kapı alıp koyayım sen azıbe. Ay, iş bezine değil. Şu. Bunu arasını burada artırabilir. La la ki fu. Gayet iş görür. İndi sakitleşdi. Yəqin qulağınız batdı da, üzürü sayın. Daş, şkaflar. Nə var? Axtaraq. Lut. Dəst şey, dərman. Balıq yağı. Burada nə var? Dəsmal. Laki hoppanma qapıya. Xarab eləmə qapını. Kraskasını tökürsən. Mən hər şeyim doludur. Böyle çıxır ki, çakı da düzeldə bilirim. Materialda qıtlıqdır, silahlarda yok, ama önce bak, o yaxşı söhbət deyil. Sallantı da istəyirəm, artıram, yəni gücləndirəm ki sallantı azalsın. Çox sallamasın. Bizim başqa kahraman. Yaxşı. Dırnaqlarını tutmamışam. Tak, yenə fas... Görürsünüz, başladım üstündən 5 dəqiqə, yaxşı 8 dəqiqə keçdi. Sırazı yenə mənim mani olmağa çalışırlar. Görürsünüz, qoymurlar oynamağa da. Qoymurlar, başa düşürsünüz. Həftədə bir dəfə, ya 2 dəfə vaxtım olur, oturub 1 saat oyun oynayıram, onda qoymurlar. 2 saat, yaxşı bu dəfə. Yaxşı bu dəfə 3 saat oynadım, neyse. Gedək. Biz buradan gəlmişdik. Gəlməyinə buradan gəldik də, amma ha düzdür. Buradan gəldik. Deyən silahı hazırda saxlayım. Burada insanlar var. Ona görə insanı yaxşı döyə biləcək, öldürə biləcək silahları saxlamalıyam əlimdə. Budur, vəsə gedək.
Gedax, gedax. Ha? Bu nədir? Ha, şkaf. Bir nə var orada? Oo, detal. Qəşəng. Aç görüm buranı. Huhu! Ateş böcekleri. İnsanlığın kurtuluşu geldi. Kimse yok mu? Ama kışkırma. Fazla ses yapmayalım. Bence de ses yapma. Gelip bu dakika peçimize odun koyacaklar. Biz de öyle ateş böcekleri diye diye kalacağız. Çakı kullan. Davay, burada yaxşı şeyler var. Pekala. Bo, loot, loot, loot. Lootun dalı gəlir. Başa düşürsüz lootu hiss edirəm bu dəqiqə buradan. Buradan bir dənə moşnu loot gələcək. Loot hissi gəlir. Gələk, yaxşı. Növbə ilə, növbə ilə. Həzz ala ala. Va, birinci alət qutusu. Dördüncünü götürdük. Bu nədir ala? Nəysə, alət qutusudur. Ha, bir şey yenə. Nə? İkincisi nəysə gücləndiririk. Bu nədir? Molota katletini gücləndiririk gözlə. Patlama yarı çapı artıq 2 daha. Oo, 50% daha genişdir. Qəşəng. Qəşəng. Çakış tətdiyimə heç peşman deyiləm. Çakımı onun üstündə düzəldib təzən dolduracağam yerini. Sonra bu dərman, balıq yağı. Məh, eşitsiz fonda səsi. Məh. Bu nədir? Oo, detallar. Kimsə silahı söküb qoyub bura. Bu nədir? Oo. Gözlə. Çakını düzəlt. Mağdı. Yerinə sırazı çakı qoymaq lazımdır. Nə? Qoymur. Dördüncüləri qoymur. Hərəsindən 3-3 dənə. O TikTok'da var ya, xəsis ev sahibi. Az. Biraz çox oldu ya, bir elə bil. Oyun septemə bir dənə artıq şey verəndə, çakı verəndə. Biraz çox oldu ya, nəsə. İyi qabağına zombi çıxarır. So, heç nə qalmadı. Bir dənə baxım. Nəysə, gedək təzdən dəzgahın yanına. Dəzgahın yanına gedək. Silaha çünki 50 dənə detal verdi. 50 dənə detala demədi ki, nəyisə gücləndirə bilərik. Plus 4-cü səviyyə şeyi də verdi bizə. Məh. 4-cü səviyyə ədən ardaydı şey. Dəzgah. Ha, gəldi. Gəldi. Fondus demə, amıq. Ha, aferin. Burada hər şey dolu, bu heç 86. Burada bunu eləyə bilərəm. Dəlmə ilə kapasitə. Burada da gəlin bunu nədir? Bunu mənzil, atəşləmə kapasitə. Bəlkə kapasitəni artıraq. Məncə kapasitə lazım olan şeydən. Ha, siləndə sırazı kapasitə artır. Oo, kaş məndə də elə olaydı. Belə sırazı belə başımdan siləndə yaddaşım güclənir. Silah doldurma hissi, hızı dayan, gözləm. Bu birisiləri eləyək. Çatışmır, çatışmır, şeylər çatışmır. Detallar çatışmır. Mənzili artıraq. Görüm, nəhərəcə uzun dəyişəcək. Uzuna baxın, bizon bankasını yarıb qoyub da prosto. İndi samballı bir şey oldu, gördünüz? İndi samballı bir şey oxşadı. Yoxsa o nə idi? Bizon qapağının bankasından. Yox, tax getdik. Afs. Yetdik. İşte şimdi oldu. Aa, məncə də oldu. Dibinə qədər özdə. Gedək. Aha. Aha. Ha, biz yadımdan çıxdı ara gedirdim. Maçeteye baxın, maçetemiz pis deyil. Hoşuma geldi. Mən burada yerde nesə var. Hə, bura gelmişdik biz. Bura getməliyində. Yoxsa? Yox. Septemin sklerozluğu başladı yenə. Yenə qoca arvat kimi deyinməyə başlayacaq indi. Yəni mən. Buradan getdik də. Hə, düzdür. Mənə çox maraqlıdır. Harada da ateş böcəkləri. Ya onlar bizi gördülər, hamısı gizləndilər. Elə bir şey də ola bilər. Bunu yox. Bunu götür, nə al. Bilinmir hələ. Hələ bilinmir. Bu nədir belə?
Bizlik bir şey yok. Tıbbi ıvır zıvır dışında bir şey yok. Aha. Anlamıyorum. Anlaşılan apar topar basıp gitmişler. Belki kalan vardır. Yanımda kal. Aha. Aha. Ne geçer, ne geçer. Bilinmir kim kalıp, bilinmir ne kalıp. Belki de indi çıxacağım, oraya yekən əhənglərdən biri oradadır. Bula, həyəcanlı yerə bax ya. Get, yaxşı, sən get qabağa, nəsə olsa qoy sənə birinci olsun. Sənə maksimum diş deyəcəklər. Maksimum diş desələr, heç nə də olası deyil. Səbir ol, səbir ol. Dayan, dayan, dayan. Mən lootlara baxım. Mənə çox maraqlıdır, səs hardan çıxdı elə. Hop, həyəcanlandım ya. Həyəcanlandım ya, durduq yerə. Heç cəsəd yox. Bu iyi işarət, deyilmi? Nereye gittiklerini bulursak? Məncə yaxşı işarədir. Zombi olsaydı yerdi, buralar qanla bir olardı. Amma kərpiz yaxşı işarət deyil. Bilirsiniz da, oyunda haradasa kərpiz varsa deməli zombi var fikrini, ya da ki adam var fikrini yayındırmaq lazımdır. Digər tərəfdən də qəşəng lootlar var. Lootların hamısını yığıb getməyiblər. Burada nə var? Boş, qəşəng. Boşluyorlar da mən əziyyət vermək mənə. Tak, yerdə kərpiz, kərpizi götür. Başına çırpacı demək qızın indi. Sonra burada nə var? Butulka ilə dəyişdir. Bəlkə cəsədlər hamısı zombiyə dönüşüb gedib. Amma qan da yoxdur ətrafda. Aha, yenə fasilə verməli oldum. Və təbii ki, belə həyəcanlı momentlərdə. Və yenə yadımdan çıxdı, hara gedirdim. Dur, görün bunu. Aha, gözü gözü. Nasıl? Ah, qəşək, aç görüm. Burada heç nə yoxdur. Burada başqa heç nə yoxdur. Davam eləyək. Bülə, əlləri gördüm, dəli oldum ala. Ki o nə idi, bülə? Aç görüm bunu. Skot. Qəşək. Özü skots deyil, daha çox suyu izolentalamaq üçün istifadə edirlər, ağ parça. Onun kimi bir şeydi, amma burada yəqin skots gedir o. Bu nədir la? Hastalıklılara iki asker daha kaybettik. Laboratuvarın güvenliği konusunda bir toplantı daha yapacaklar. Ekipmanlarımızın hepsi burada, verilerimiz de burada. Çalışanlar da burada yaşamaya alıştı. Bir test daha yapacağım. Yoksa aptallıkları yüzünden kafayı yiyeceğim. Oha. Oha, demeli hücum eləyirmiş bura. İki xəstələlər. Xəstələlər. Qoymazlar, qoymazlar yaşayaq. Xəstələr, xəstəliklilər demək istəyirəm, sonra xəstələr demək istəyirəm, sonra şeylər, viruslular demək istəyirəm. Qarışır bir-birinə belə qatıq-qatıq şeylər çıxır. Nəsə yavaşladı orada, yavaşladısa deməli orada nəsə var. Səsə bağı ya, qapıdan çıxan. Okey, orada bir dənə səsə qulaq astıq. Başqa səs yoxdur. Başqa ümumiyyətlə bizə heç bir ipucu verməyəcəklər. Nə baş verir burada? Burada var. Bu nədir aşağıda? Çömələ bilmirəm. Niyə? Çömələməyə icazə vermir. Qulaq asmağa da icazə vermir. Burada deməli nəsə zombi çıxacaq. Hansı ki, əvvəldə mən bilməməliyəm kim çıxır. Can zat da verir, fikir verir. Deməli, burada nəsə bir pox çıxırıq. Dəqiq nəsə action yaşayacaq. Uşaqlar, hazırlaşın. Ancaq lootlanmağa icazə verir.
Oh, qəşəng. Burada deməli action yaşayacaq uşaqlar indi. Səbirli olun biraz. Bura nədir belə? Hə, orada. Elə də eləm yanımızdakı, hə. Buna bax, heç bilmirəm, hara getmək lazımdır. Aha, gözə görüm. 5. Elə buradadır, yaxşı. Burada icazə verdi qulaq asmalı. Burada deməli bu tərəfə gedə bilərik. Bu çıxışdır. Və o bir tərəfə gedə bilərik. O bir tərəf nədir? O baş. Mənə elə gəlir ki, o bir tərəfə getməliyik. Qoru, bir dənə qapını açıq, burada nə var? Bomba kimi. Bayaqdan buraya görə mən fırlanıram ki, görün burada nə var. Belə baxanda hər şeyə baxdıq day. Başqa bir şey yoxdur. Daha gözü. Aç görüm sürməni. Mən sevdiyim izolenta. Orada yerdə elə bil nəsə var yumuş. Hə, sudur mu, nədir, ona görə yavaş yiyir. Buna bax, xalça. Aa, xalçaya görə. Xalçaya görə yavaş yiyir adam. Takırdayanlardır herhalde, deyilmi? Takırdayanlar saklanmazlar. Kimdi ki amıq? O padvalda gördüklerimiz değil təsadüfən. Gizlenen zombiler var idi. Biz burada yox iduq. Biz burada olmamışıq. Not var burada, gözü görüm. Hastanın beynində ürəyə mantarın rentgenləri. Beyni qatıq olur adamın. Göbələkdən sonra. Nə oldu az? Aa, o şeylərin axı onsuz da o gizlənən. Aa, meymunlar. Siz cındırsınız ha, göt at. En azından takır diyen değil. Evet. Bla. Evet, ama belki de deney sonucu maymuna dönmüşlerdir. Deneklerin meymunlarını... Aa, ben de diğer meymunlar ne gezir burada? Meymunları denek kim istifade edirmişler? Eksperiment için. Sonra da boş bırakıp çıkıp gidiblər. Maraqlıdır, meymunlar nə ilə dolanır burada? Meyvə yox, bir şey yox. Və cındır meymunlar imiş bayaqdan burada. Mən də deyirəm, niyə qulaq asa bilmirəm onlara? Yəni, niyə şey eləyə bilmirəm onları? Yerini tespit eləyə bilmirəm. Bu zombidən daha yaxşıdır. Amma mənə elə gəlir ki, bununla bitməyəcək. Mənə elə gəlir ki, biraz rahatlaşdırdılar bizi, sonra yenə zombi çıxacaq. Çünki bilmirəm adamlar haradadır. Bəlkə adamlar yaralılar, yaralılar nədir? Xəstələr hücum eləyib, məhv eləyib bəlkə. Bax, məsələn. Hazır laboratuvar malzemesi. Şimdi peki sizi ne yapacağız beyler? Deney yapılanları uyutmamı söylediler. Bana kalırsa mı siktirsinler. Asıl fedakarlığı siz yaptınız. Bence özgürce dolaşmayı hak ediyorsunuz. Hey dur. Az siktir. Olamaz. Isırdı. Siktir be. Ne? Ne?
İyi ki maymunlara bulaşmamışız. Nereye gittiklerini söylemedi. Biliyorum, devam edelim. Diyan. La boğazımda kaldı bunların söhbəti. Mimunlara virus deyəsən vururdular. Mimunların üstündə virusu test edirdilər. Mimunları sonra sərbəst bırakır gədə. Burada olan sonuncu əsgər. Sərbəst bırakan vaxtı mimunlardan biri onu dişləyir. Yəni adam dişlədilər adamı, adama virus keçdi. Bu dəqiqə burada hardasa zombi var. Özə bilinmir hansı formatda, çünki mimuna dönüş, mimun dişləyindən zombi olmuş hələ görməmişik biz. Sadıl, bu nədir la, bu nə addır? Sadi Pearl Hikman 231. Yaxşı, zombi də mimuna dönüşmüş, gedək görək. Yaxşı gedir, mimunlara bulaşmadıq, mimunlar bizə dişləsə. Vay halımıza. Da burada şişə qırılıb. Ümid edirəm ki, adam gəlib özünü öldürüb sonda dönüşmədən. Çox çox ümid edirəm. Aa, buna bax, burada nəsə arxasına çey qoyub. Ha? Ha, özünü öldürüb. Özü çoxdan. Ha, doktordu bu. Ben de öldüm. Ya da yakında öleceğim. Konuşmak için biraz zamanım var. Hep bir şeylerin peşindeymiş. Tüm bu şeyler sanki koca bir vakit kaybıymış gibi. Daha fazla devam edemem. Hadi. Diğerleri için geldiyseniz Salt Lake City'deki St. Mary's Hastanesi'ne döndüler. Onları dünyayı kurtarmaya çalışırken bulabilirsiniz. Bol şans. Nerede biliyor musun? Şehri biliyorum. Uzak mı? Yakın değil ama atla gidersek. Ne? Hoppa. Eğil. Bu herifler de kim lan? Boş ver. Yolu artık biliyoruz. Buradan hemen gidelim. Bence de hemen gidelim. Sübden baxım, yorum loot qalmadı. Hay blə. Cəndi bu amıxılardan qaç gizlən də burada. Oğraş! Ooo, silaha bastım, işlettim he. Bunu götür. Həbs yox. Oy, blə, nə qədəmsiz əsiz? Blə, nə qədəmsiz əsiz? Orada! Sana bunu soracağım. Ona bak, papadan ya vuramıram. Xeyir ola. Ay, amıqsan sən. Güllələrimi de... Oh, qəşəy, Elia bak, məndən yaxşı oynayır. Məndən yaxşı vurur, ya amıq qız amıq. O boyda bombamız var. Gel bir dənə işlədək də bunları. O boyda bomba düzəldirik hər dəfə. Keçən dəfə də içimizdə qaldı bomba söhbəti. Ha. Ha, nə oldu? Niyə partlamır bu amıq? O tərəfdə mi? Elif burada. Ha, toxunmalıdırlar partlatmaq üçün. İndi yadıma düşdü. Of, nə dəydi? Gör indi gələcək bura bir nəfər. Eliyə bax, Eliyə bax, məndən daha cəsarətlidir, gəl. Güllə var, var.
Mən də deyirdim ki, bu maçeteni mən rəqiblərə, şey zombilərə işlədəcəm də. Mən hardan bilim adamları basıb işlədəcəm. Bax, bombaya bax. Həh, güllə. Güllə, sonra artırın. Biraz da. Bu ilə nə qədəmdilər ha bunlar? Adama iş olmadı. Ne güzel. İyi işte John. El ya bak el ha. Verdiği ellere bak. Çık görmamak. Çık görmamak. Çık çık çık. Sen hissediyorum ama ben orada. Orada orada. Hala buna bak. Başka artıran var mı? Ha var oradadır bak. Özü yekə bir şeydi. Bu niye böyle yekədir? Koru beni. Tamamdır. Bu da belə. Silah gözləndirə bilərəm sizdən yenə. Qəşəy. Silahı məhv eləmədən belə də artıraq. Sardan çıxmalıydıq biz. Gözləyəm, ardan çıxmalıydıq. Buranı bildim. Hə, psov gördüm. Buradan da bunu yox, bunu. Bunlar ardan çıxdı bu amıqlar. Gözə gecə gecə. Amıqsan sən. Vay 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 vay. Zündres. Duşes. Vay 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 vay. Oy. Oy. Mənə çox pis dəydi bu. Çox pis təsir elədi. Davay sağal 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 canını. Nağdı bir dənə də bundan düzəlt. Bir dənə skoçumuz qalıb. Buna bax. Çakız da düzəldə bilərik. Burası yer yoxdur. Götür bunu. Getdik. Güllə ver. Yox sən amıq. İşə yaramayan pox. Açdım ağzını. Oy, bu, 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 bu. Dur, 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 sənə. Dayan, dayan. Gözü indi baxacaq hələ kim kimin ağzına sıçır. Gözə, bir dənə. Gözə, gözə, gözə. Gəl, bax, kirlə əlimə soxdum ağzına. Ay bülə. Ay bülə. Olamaz. Fu bülə. Ümid edirəm ki zombi gəlməyəcək bu vaxt. Adamlı zombi. Ne? Adam. Ne yapayım şimdi? Çek. Ne? Çekil. Şu birini vurduk, birini öbürsü. Ha. Joel. Beni çekmeni istiyorum. Tamam. Ay bula. Sen neye bak? 2 3 Ay bula, ay bula. Hadi. Atın oraya gidelim. Tamam. Böyle apteşka işlətsəm sağlamayacaq yeri. Var da 3'de 3 tane apteşka var işte demirəm. Kimse yok gibi. Hadi gel. Ola vəziyyətə bağı ya. Heh apar. Bomba kimidir vəziyyət. Ben iyiyim. İyiyim. Geçebilecek misin? Evet. Az hey canlı kalacağım gözle. Tamam. Bir. Va belə keçirlər gördünüz. Hadi yürü. Ayda, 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 içinə pop. Hop, drabaşlandı bu amıq. Hadi ama. Tamam. Burada bekle. O şerefsizi arkalayacağım. Eli. Ay kişi ehtiyatlı, ay kız ehtiyatlı ol. Öldürdüklerim benim arkadaşım. Abi, ben... Hadi. İşini çabuk bitir. Ay seni zındırız. Seni küçük orospu.
Kıza söyme Aysik. Abi ya. Hemen gitmemiz lazım. Mence de gitmek lazımdı. Görmüşsen bize sıkıbılır künze. İyi falan değilsin Joel. Hadi yürü. Böyle vaziyete bak ha. Mence de yaxşı değil de ama apteçkamız var da basa ne işletmirik. Babun gülləsi yoxdur. Yox. Kimseler yok. Çabuk ol. Ayda. İyi gidiyorsun. Sık dişini. Yekə nəhəng gəlməyəcək təsadüfən. Şu kapılardan hadi. Olamaz. Az gözdə, az gözdə görüm başım fırlandı. Şəkərim düşdü. Şəkərim qalxdı daha doğrusu. Evet. Gidək. Hadi yürü o zaman. Söyüş söyme. Rusça söyüş söyür orada. Deyir sənin ananı git. Gel hadi. Çıkış ileride. Çıxdıq tutaq nə pox idi. Gedirik ki at ölübdü, atı basıblar kalbasaya. Oy bir de pox oldum. Arkanda. Ay geldiler az orada adamlar. Koru mən az. Belikli silah var. Dikkat. Hey. Hoppa kıza bak. Siktir. Şerefsiz belet. Oy bula. Bula. Ay küller kız kız gülleleri götür oradan. Gidelim. Demek ki burada öleceğiz. Bak söz ver. Buradan çıkabilirsin. Bana şarkı söyleyeceksin. Çok beklersin. Sen bekle. Kapıyı açacağım. Acele etme. Acele etme, ben öleceğim burada onsuz da. İşte böyle. Böyle poka çıktı. Siktir. At da kaçacak korkup. Ya yok. Kalkın. Yok. Atı buraya getir. Özümü lap kör oğlu kimi hiss elədim. Atı qıratı buraya. Binebilir misin? Hə, gör nə tər minirəm. Hələ sürə də biləcəm atı gör hələ. Hadi. Mənə prosto çox maraqlıdır. Biz belə yara ilə hara gedəcəyik? Kimsə yox kimi. Joel. Joel. Ay, iç salatım qatıq olub da, nə olacaq? Kalk, kalk, kalk. Nə yapacağımı söylə. Hadi, kalk lütfen. Joel. Ayda. Qış. Nə, qış, payız qış neçə ay keçdi sündən? Aa, bu səhnəni bilirəm. Gör nə qəşə doğuşandı. Bir dənə baxın. Gör nə şirin doğuşandı. Bu səhnəni sevirəm. Görmüşəm TikTok'da zaten YouTube'da. Ellie'di Joel. Ellie. Bu uzun süre gitmez. Məncə de uzun süre gitmez. Hani be Joel? Hani Joel? Senden korkabilir. Jekov taptık. Joel hanı? Tık tık ses eşittim eşittiniz. Siz de. Nereye kaçtın? Ben de kulağı asabilirim. İlk defadır ki Ellie ile oynuyoruz. İşte orada. Biz ilk defadır ki Ellie ile oynuyoruz. Uyda. Görün bu tərəflərdə nəsə var.
Mənə çox maraqlıdır, bu tərəflərdə nəsə var mı görəsən? Amma vaxt itirməyək, inanmıram, burada nə ola bilər ki meşənin ortasında? Qız daha sürətli, daha deyim sizə Joel'dan. Məlum məsələ, qız cavandı, balacadır, sürətlidir. Biz keçən dəfə burası da çox elə gözləmədiyimiz yerdə jurnal tapdıq. Dedim, qoy, bəlkə bu tərəfdə də nəsə tapa bilərəm. Yadınızdadır, geri qayıtdıq, kitab maşının yanında saxladı, tapdıq jurnal. Dedim, bəlkə buralarda da nəsə var. Qız yorulacaq görüm. Qız yorulmaq bilmir ya. Gördünüz mü? Bayıqdan qaçıram, qaçıram yorulmur. Təngi nəfəs olur amma yorulmur. Kruq vurduq buranı. Yəqin ki bu tərəfə getməliyik. Nəsə çırt səs eşitdim. Ata o tərəfdə, bak gördünüz. Aptal ya. Bütün meşənin indi bununla qaçacaq, hə? Bla, bunun arxası yenə bütün meşə qaç. Nədir, nədir, 5-6 kilo... 5-6 kilo da yox, rahat 10 kilo ət var orada. Böyle, nəyə nəzərə? Əslində 10 kilodan daha çox olar. 10 kilo mən nəyə nəzərdə? Deyir, nəyi nəzərdə tuturam? Amı xanıb görmürəm, amı xanıb, nətər səssiz olum. Hə, gördüm uzaqda. Burada deməli səssiz olmalıyam, hə? Boşuna buranı verməyiblər bizə kruq vurmaq üçün yer. Deməli, burada kruq vurub onun qarşısını almaq lazımdır gedib oradan. Kruq vurub qabaqdan vurmaq. Mən də bildim o tərəfdədir, gözlə görüm. Bir dəqiqə gəb tapacam indi. Səbir ol, səbir ol, bax o tərəfdədir, səbir ol. Kebab tapacam Joel'a, əgər ölməyibsə. Benimsin. Ha, birini vurduq. Nə tər vurduq bilmirəm amma vurduq birini. Yenə bu tərəfdən qaçmaq istəyirəm. Böyük ehtimal çünki o tərəfdədir. Aha. Dayan, dayan, dayan. Mən heç nə düzəldəmirəm. Dayan. Demək ki, Joel öldü bütün sursatlar da ondan bir yerdə. Ceyran amıx, aa, ceyran amıxı buradadır, bax. Aha, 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 bu dəqiqə gözlə, səbir ol, səbir ol. Benimsin. Nə oldu, elə ikincidən sonra ölmədi. O amıx hara getdi, gördüm onu. Aha, səni amıx. Ay, səni amıx. Mən də hızlıyam, bax. Mən də hızlıyam, bax. Mən də qaça bildim, bilet. Asa, qana zombilər tökülüşmə. Amma haradan tökülüşsünlər, ceyran qanlı. Aa, o, o tərəfə deyən. Ay da, o yolumuz atdı mı? Dayan, o oradan haradan kuruq vurdu ki o? Daha doğrusu mən... Bələ, o yolu uzaq getməliyəm, yaxşı. Bu yaxası idi düşək. Elində ciyarları üçün şey olar da, məşq olar. Ah, yıxılmışdım az qala. Buralara getdi arda sən. Qan izlərindən ba.
O çık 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 səsini o çıxarır. Ölmədi o. İki dənə ox soxmuşam ya ona. Nə oldu ki? Nə varlar onlar orada? Hə, taxtanı vurub keçir. Görəsən ara gedir belə. Bura hara deyib vəbşi? Biz ara gəlib çıxmışıq. Nə çox gəşən mənzərəli yerə gəlib çıxmışıq. Ürəyim qar istədi, ürəyim Qubaya getmək istədi. Burası ha? Neresi böyle? Məncə də burası nədirəsi böyle. Mənə də çox maraqlıdır. Joel hanı, mənə o daha çox maraqlıdır. Her şey süper gidiyor. Hiç de korkutucu bir yer değil. Hiç. Bu nedir? Qəşək, qəşək. Material təzdən yığırıq. Hiç hoşuma gelmedi bu. Ve Joel'ın materialları ara getdi. Oh, komiks. Harika. Ne kadar komiksimiz var? Ala bizim gözde. Ona bak. Joel ile Sarah'ın fotoğrafı. Fırsat olduğunda bunu sana vermeliydim. Joel öldü. Joel öldü. Ayda, deyir fırsat olanda sənə verməliydim bunu. Deməli Joel öldü. Bələ, silahlar hamısı getdi. Yaxşı, zarafat edirəm. Joel öldü uşaqlar. Əslində zarafat edirəm, silahlar hamısı getdi. Ciddi bir şeydi bu. Bələ, Joel öldü uşaqlar. Nətər yəni? Ha, öldü Ceyran. Balaca şəhərcik deyilə bilə. Kimsin sen? Çık hadi. Merhaba. Konuşmak için geldik. Ters bir hareket yaparsan kafana oku yersin. Kankan için de geçerli. Ne istiyorsunuz? Ah, adım David. Bu da dostum James. Çok medeniz sadece. Büyük bir grubumuz var. Çoluk çocuk açlıktan kırılıyoruz. Ben de öyle. Çoluk çocuk var. Hepsi de aç bekliyor. Şey, belki de et takası yapabiliriz. Aha, ne istiyorsun? Neyini mübadil edeyim? Silah, mermi, giysi. İlaç. Sizde antibiyotik var mı? Var, evet. Kampta var. Joel ölmüyor. Bizimle gelirsen... Hayır, hiçbir yere gelmiyorum. Joel ölmüyor. Antibiyotik onsuz değil. İhtiyacım olanı getirirse, geyiği alırsınız. Başkasını görürsem... Alnımın ortasından vurursun. Aynen öyle. İki şişe penisilin ve şırınga. Çabuk ol. Yürü hadi. Çətin dövrdə antibiotik tapmaq çətində axı. Tüfeğini bana ver. İstisal eləyən də yoxdur. Tamam. Geri çəkil. Gelmesi biraz sürecek. Şey, kapalı bir yere geçsek olur mu? Geyiği de taşı. Ne, ağzına silahımız var. Ne, müvəqqəti de olsa yani.
Ula, mən 10 kilo dedim, burada rahat ölüsü bir nəm 40-50 kilo olar. Kişi əgər onu sürüyürsə elə. Bəncə buralarda tək başına dolaşma. Niyə? Mən tək takılıyorum. Anladım. Adın ne peki? Sana ne? Bak, önüne gelene güvenmek mantıklı değil, farkındayım. Bir hastan var ve telaşlı görünüyorsun. Her şey yoluna girecektir. Görecek. Pensinin de göbelekti de, səhv deyirəm. Yox, ya başka şeydi. Tık tıklar geldi. Oy sen ama. Silahın mı vardı? Üzgünüm. Tamam. Bula. Verirsen sevinirim. Olmaz, tabancam var. Umarım kullanabiliyorsundur. Alıştırma. Ben de ümit ediyorum. Ya da ümit eleme. Onları İzlesin. İçeri sokmamamız lazım. Neyse. Umarım iyi bulmazlar. Aha dedim de zombiler gelecek. Cama dikkat et. Tamam. İçeride hastalıklı var. Evler. Vardı içeride. Ben gördüm. Aa bak bak. Bıçağım da var benim, buna bak. Tamam bıçaklayayım da bunlar bayaktan. Bıçakla bıçakla zombini bıçakla. Pox yer. Bıçakla doğra. Kaşay. Şoşkala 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 şoşkala. Oyda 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 bunda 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 bunda. Öpürəm. Öpürəm. Nuş olsun. Dayan, mən çox belə təntidim əslində. Belə çox pis vəziyyətdəydim. Cama dikkat et. Tamam. Hansı cama? Sola, sağa. Yaxşı, sən mən sola, sən sağa. Yaxşıdır, içəridə hastalıq var. Var, qoyma. Şəhədələr. Cama. Ab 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 ab. 1 2 3 qoymamıq. Evlat. Qoyma. Ay evlat səni yesin. Ey ağlasın. Qoyma. Görüm sən zombi məndən görəcək. Qoyma sana amıx. Al boynundan bir dənə. Haqlıymısan. Tüfəyi məndən iyi kullanıyorsun. Şuna bir el at. Ha, mən iyi kullanıyorum. Yalan deyirəm. Məncə səhv salırsan sən. Hadi, hadi. Güllə var yerdə, gözlə. Bunlar oradan gəlir ki, belə. Amıq! Öpürəm. Girmelerine izin vermə. Burada daha çok var. Büyük bir grup. Seni takip etmişler. Belki sizi takip etmişlerdir. Ha ola bilər, yalan deyirəm. Sonuçta şu an beraberiz. Abi amıq pisdir bax bunu. Hayda. Ay ay güllə işlətdim boşuna. Ay sənin tərpətmədən amıq başını. Mərmi lazımdır hə. Yox, yox, yox. Ya! Kızınız ifadəsini gördünüz. Bula. Çatdıramadım, güllə götürəmirdim. Gözdə, o bir, iki. Olamaz, resmen içeri üşüşüyorlar. Evet, gördüm. Gördüm, ben de gördüm. Öldüremedim. Evet, böyle devam et. Ayda! Ben mənlə qayrım, bak. Ben mənlə qayrım, bak. Kimi öldürün bak. Kimi öldürün burada? Dayan. Dayan, dayan, öldürmə. Aha, buna bak. Uf, çatdırdım. Güllə çatdırmıram. Başa düşürsən, canım da yoxdur.
Geldi. Bir dənə şapalaq koydu, öldüm ondan da. Burada nətər mən sağ qalım? Çatdıramıram. Hey, animasiya çatdırmır. Olamaz. Resmen içeri üşüşüyorlar. Evet, gördüm. Öyle devam et. Aferin evlat. Al bunu. Sikerler, buradan çıkmamız lazım. Hadi evlat, bu taraftan. Hadi, yolu kapatacağım. Merdiveni... Poha çüşleyip saldık da yani. Poha çüştük. Götür görün burada ne var. Gel hadi buradan. Tamam. Peşin. Çene bəhməz. 50 dəfə öləndən sonra yani şükür. Ağlı çatdı da bura gəlməyə. Süpermiş. Ucuz yırtdık. Tamam, loot var. Lutlu yığ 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 yığ. Belə başa çıkıram ki biz Joel'in yanına hələ gec qaydacaq. Etraf temiz. Bu taraftan. Tam arkandayım. Bula ne pis yer idi. Aa, burada olmuşuq axı. Sen iyi misin? Bu, su stansiyası değil. Diyanala su stansiyası olan yere geldik de tezden. Yakında dur. Orada değil. Durdum yakında. Evlat iyi misin? İyiyim. Takır diyanlar. Hemen çık oradan. Poha çıktı. Poha çıktı. Gözde, ben bunu arkadan tutabilmərəm. Vurdum. Oxumuğu götürüm. Biri de burada diye baxın. Onu da buradan adam vurum. Gülle. Qarnının uğultusunu eşidirəm ya buradan. Bu belə. Oxunu vermədi, sağ olsun. Buradan ara bəs. Aşağıda. Orada arka tərəfdə. Fikrini dəyişdi. Niyə? Gəl buramıq, gəl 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 gəl. Nə oldu? Neyse, bir tane oxsay oldu. Bunu götür.
Sonra buradan ara. Buradan ara getməliyəm. Hə, adamın yanına. Pilləkan var da burada. İyi misin? İşte burada. Ha, pulkanı gördün nə tərəfdən? Dolu. Şükür, ağzından buna şükür. Doludur. Burası bu tüfəng nə qəşə tüfəngdir? Bir güllü öldürür hamısını. Resmen kıl payı. Yukarı çıkmalıyız. Məncə də. İşte, merdiven iş görür. Nə merdiven? Aha, gördüm. Çak-çak amıqları elə də qorxulu deyil. Ağzının içində durursan, ox atanla vurursan... Bir poxta yemirlər. O arxada var iki dənə. Qaldır da məni. Qaldırmırsan məni. Hə, gedin mən indi zombi biçim sənin üçün. Ya başa düşmədim. Hə, nə qarım indi. Bir ideyem var. Belki zombiler çağırın, bura onlar bize yol göstersin. İşte seni kaldırabilirim. Hadi bayaktan kaldır da amık. Gel. İşte gel beni kaldır. Davay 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 kaldır tez. Hadi. Doğulandan hazırım. Yordan tak tak çıkacak bakın. Ba tak tak amıq çıxacaq bax. Çabuk ol. O şeylere de dikkat et. Biliyorum. Ha ok. Ok, dikkat edeceğim. Kız silahı tez değişir, fikir ver. Joel yoksa yarım saat silah değişirdi. Bunlar aşağıda adamız. Ox vursam qayıtmayacaq. Təəssüf ki. Bax, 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 amıxa bax. Gəyirmə havaya. Oxun biri boşuna gəlsin. İkisi boşuna gəldi. Hədi canına azar. Görmüsən oxlarımı səpəliyirəm. Sən də burada madiyirsən uzun sürdü. Amıq. Deməli aşağıda bir dənə var. Vurub öldürərdim bunu. Çünkü mazgı eləyir bu mənə. Nasıl ayağından vura bilərdim. Ağzımın içində biri var ha. Neyse, elə bucaq altındadır ki vura bilmirəm bunu. Davay, gəl çıx. Tamam. Al bakalım. Hadi. Tamam, dikkat. Hop. Hadi. Çıxdın amıq. Ha, vəsa. Bu taraftan. Adam səs eşidirsiniz, yiyirlər adamları. Çıxış yolu bulmalıyız. Haydi adamları yiyirlər. Sözlərinə diqqət et. Tamam ihtiyar. Zamanı yiyirlər, hə. Biz de qulaq asırıq, lutlanırıq. Ne olacak ki? Olaya bak.
Biri o şeylerle savaşmış ve başaramamış. Ah ulu tanrım. Bu çocukları arıyordum. Neyse artık. Kalanları topla. Ben çıkışa bakacağım. Ha yani köme eləmirik bunlara. İşe yarar bir şey var. Səslərə bax ala. Ne bir şey səslər çıxır? Bir şey var mı? Bu binayı nasıl kullanmışlar ki? Ne yapıyoruz peki? Burayı savunacağız. Ama başka kadın sesler de var. Çok evet, ses var. Ölmek. Tabii ya. İyiler canlı canlı. Hazır ol. Ne ya hara? Kaşay tak tut. Sonra. Sonra artıran var mı? Böyle uzak mesafede oynamağa ne var? Biliyorum. Çatıda olmaqları yaxşı değil. Burada gələ bilərlər. Pəncərədən. Aha. Ay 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 süpet eləmədim da. Nə var indi? Havanı bıçaqlama. Arxanda. Boy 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 gözlə arxamda pis şeydir. Yok! Ya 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 olmaz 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 olmaz. Yok! Kaşak! Saklam sak! Hadi dayan hadi dayan şey join'la saç aldım. Bla. Korktum hala. İyi gidiyoruz evlat. Aa dehşet ey bomba kimi. Şeyler bitmiyor mu ya? Hiçbir fikrim yok. Biz devam edelim. Bla bunlar ne kadardılar ki? Biz indiğine kim böyle dolaşmamıştık hiçbirinden. Bu bölümde öldürdüğümüz kadar öldürmemiştik. Deyim size hakikaten de yani. Aha tak tak geldi. Harada da o. Görürüm ama xa. Heç əziyyət çəkmə bura düşməyi. Oy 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 amma qoyma arxamda biri var. Aha. Auto aim həmişə işləmir. Auto aim həmişə işləmir. Aha. Başımız dərdə. Şişkin geliyor. Ne dedin? Şişkin? Yok, pox, pox. Pox iyisi vurdu. Güllə götürdüm ağzından. Ay bilə, ay bilə, ay bilə. Qoyma, nana sağda, canın azlarda. Yedi sağda. Yedi. Sağda. Xiyar gədə, xiyar. Bombam da kalmadı. Aa, ben niye buna bıçakla geldim? Deyirəm indi yəqin bıçakla daha tez öldürərəm da. Lan tökülmüş dedi. Qoyma, qoyma, qoyma. Ah! Bomba var imiş. Buna bak. Aa! Belə şey de olur burada. Pəncərədə kamıq geldi. Ana orada durum indi ha. Aha. Olmadı da bu kaç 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 kaç. Aha uş sağ ol efendim. Kumbara varmış orada ha. Onu öldür de paparazzi ona hoşum gelmiyor.
yanlış öldürdüm ha. Canımı dolduramadım ya. Başımız dertte. Bence de dertte. Ne dedin? Anlamadım işte. Siz təkcə bunlar olsa deyərəm hə, təkcə şişkin falan. Bu amıqlarda gəlir o birsilər yuxarıdan aşağıdan. Ondan problem yaradır. Baba, məsəl üçün bu. Bunu vaxtında tutuzdura bilməsəm, məsəl üçün. Sağında. Sağımda gec düşə o gəlib arxamda durandan sonra deməyin. Sağımda. Sana zarda. Öldü mü? Şükür. Gülle verin bana. Özde tez. Hey evlat. Efendim? Galiba başardık. Hepsi öldü mü yani? Bence yok. Bence şükretmen gerek. Pek inandırıcı gelmedi. Köprüye bakacağım. Koy sağaldım canımı. Bu Leon hepsiydi. Ola neçi defa öldü mü? Oyun qəşəkdir, oyun xoşuma gəlir, amma bəzən çox qatıq-qatıq, nə bilim, başa düşmədiyim məqamlar var. Deməzdim ki, oyun çox çətindir, no, nə bilim, mənlik deyil. Yəni, belə bu tipli oyunlar az oynamışam. Dinlə. Hastalıqlı yox. Hastalıqlı yox. Nə demişdim? Tamam. Hadi gidelim. Geyiğimize bir bakalım. Gide bakak görək. Məncə geyiği yiyiblər üçə. Orada güzel bir iş çıkardın. Ha, çok sağ ol. Bence gayet iyi bir takım olduk. Şanslıydık. Şans mı? Hayır, hayır. Şans diye bir şey yoktur. Aha. Her şeyin bir nedeni olduğuna inanıyorum. Tabii. Öyle. Bunu ispatlayabilirim. Bak. Bu kış gerçekten çok çetin geçti. Birkaç hafta önce dışarı grup yolladım. Yakınlardaydı yiyecek için. Sadece birkaçı döndü. Dediler ki diğerleri öldürülmüş bir deli tarafından. İlginç yanı da bu delinin yanında da bir kız varmış. Aa biz idi o adamları kıran. İşte her şeyin bir nedeni vardır. Ha, kızmana gerek yok. Senin suçun değil. Sen çocuksun. James silahı indir. Pis adamıymış bu. Olmaz David. Gitmesine izin silahını vermem. Silahını indir. O pis adamdı. Kız esiri. Şimdi kıza ilacı ver. Bizimkilerin hoşuna gitmeyecek. Evet ama seni ilgilendirmez bu. Çekil lan yolumdan. Dışarıda çok dayanamazsın. Seni koruyabilirim. Ben almayayım. Hal aldı kıza. Gitmedi onlarla. Ama izlerden tapabilir axı bizi. Buna ama bize öyle bir kimse bakır bize. At da orada. Hadi gidelim. Ağzından bir 90 kaldı bize. Hadi. Ayda bizim kırdığımız adamlar sen deme elə bunlarıymış. Bunlar gönderir o bir komandanı oraya içeri. O üniversiteye. Biz de öldürdüklerimiz de onlarıydı. Onlar bizi hücum elədi. Yani biz birinci başlatmadık ki. Tamam.
Joel? Joel ölmeyip de dedik de öyle bildim mi öldü? Çok az yiyecek bulabildim. Ama işte bunları aldım. Bu antibiyotik ne işe yarayacak? Kız köşe, kız əməli başda tikib. Belə halda antibiyotik vururlar ki, yani yoxsa... Hadi bakalım. Aziz, sen... Üzgünüm. Kızı halal diye. Heç şey eləmədi, yani heç belə... ilişib qalmadı, yani tərəddüd eləmədi. Başaracaksın. Sonny. Gerekirse ev ev dolaşın, kızı bulun. O eve kimse geldi. Atı da götürdüler bak. Hemen James dedi sen ha. 3 nefer. Etmişler. Onları uzaklaştıracağım. Sonra geri geleceğim. Oradan oraya eşitmirler ya, ona bak. Hey, kızı buldum. Ay siz almışlar. Ne bekliyorsun lan burada? Ama David dedi ki... Sikiyim David. Vur şu. David kimdi? Ha David o geldi ha. Kaçtık kaçtık kaçtık. Kimin peşinde bunlar? Hadi oğlum. Ata bak ya, bizim əməli başlı kampanyonumuz oldu. Ne gödemdiler bunlar? Ata nişana. Benimsin. Ha, tökülü bak sana. Aha, bak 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 bak. Al bak. Seninle tökülü. Joy'la pis vəziyyətdə qoyduq getdiyə. Belə kaçıyor. Gelin lan hadi orospu çocukları. Uzaklaşıyor. Sizden ne istiyor oy, ya bunlar? Oy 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 oy. Bunlar mənə elə gəlir ki, bizim o şəhərdə qırdıq şeylə, qaralarla bir yerdə oynayanda arxamızda düşmüşlər şəhərin içində. Mənə elə gəlir onlar idi bunlar. O boss var idi orada. Acımasız boss, məncə o deyəsən. Ayda, yazıq at. Yenicənə təriflədim ki, bizim dostumuzdur zat. Evlere doğru kaçıyor. Uyla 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 geç içeri. Tutak ki buradan sonrası ne? Spirit. Ne ile bilirim? Bundan. Bundan bir tane de. Her ihtimalle karşı bir tane de bundan. Artık bu heyecanlı momentte saxlamalıyım videonu. Niye? Çünkü video artık uzanır. Videonu uzatmamaqdan ötürü belə çox maraqlı, həyəcanlı momentdə saxlayıram. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Biz isə sizinlə növbəti videolarda görüşənədək.